Kənd Təsərrüfatı Nazirliyinin tabeliyindəki Aqrar Tədarik və Təhcizat Açıq Səhmdar Cəmiyyətinin Şəhərdən Kəndə layihəsi çərçivəsində regionlarda fəaliyyət göstərən agroturizm təsərrüfatlarına dəstək tədbirlərinə başlanılıb. İlk dəstək İsmayıllı rayonunun Təzəkənd kəndində fermer Ramtik Alızadənin təsərrüfatına göstərilib. Təsərrüfatda yenidən qurma işləri aparılıb, giriş və hərəkət hissəsi abadlaşdırılıb, ərazinin işıqlandırılması yaxşılaşdırılıb. Şəhərdən kəndə layihəsinə bugünə qədər 200-ə yaxın müraciət daxil olub və bu 200-ə yaxın müraciətdən 180 təsərrüfata baxış keçirilib. Bu təsərrüfatlardan 97-si ilkin halda agroturizm tələblərinə cavab verir. Təsərrüfat sahibinin özü də agroturizm modulu üzrə keçirilən xüsusi təlim proqramında iştirak edib. Qeyd edək ki, Şəhərdən Kəndə layihəsinin məqsədi ölkəmizdə agroturizmin inkişaf etdirilməsi, regionlarda yaşayan əhalinin məşğulluğunun artırılması, xarici turistlər üçün fərqli turizm imkanlarının yaradılmasıdır. Qonaqlara göstərmişik əsasən gecələmə xidməti, çadırda, kənd evlərində gecələmə, əlavə olaraq orqanik məhsullarla qidalanma, məhsulların satışı və müxtəlif musiqi festivalları, musiqi gecələri biz burada təşkil edirik. Hansı ki, bu da kömək edir müxtəlif təbəqələrdən olan insanları məhz kəndə cəlb eləməyə, eyni zamanda kənd turizmini onlara sevdirməyə. Layihənin icrasına başlanılan gündən müxtəlif rayonlarda olan fermer təsərrüfatlarına 40-dan artıq agrotur təşkil olunub. Bu turlara ümumilikdə 800-dən çox turist qoşulub ki, onların 150-yə yaxını əcnəbilərdir. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlar.